Yusif Suresi Məkkədə nazil olmuşdur. 111 ayədir. Bağışlayan və mehriban Allahın adıyla. Əlif, Lam, Ra. Mən bütün şeyləri görən Allaham. Mənim kitabım həmin bu hərflərdən təşkil olunmuşdur. Lakin eyni zamanda möcüzədir. Bu kitabın möhkəm və bu cür mütəşabih ayələri vardır. Bu hərflər Allahla Muhammed sallallahu aleyhi və alihi və səlləmin arasında rəmzlərdir. Bu uca məqamlı surə və ayələr bəşər cəmiyyəti üçün aydın Qur'anın ayələri və Allah dərgahına yaxın olan uca məqamlılar üçün aşkar olan lövh-i məhvuzda yazılmış ayələrdir. Həqiqətən biz onu ərəbcə bir Qur'an oxunan və ərəb dilində olan kəlimələr şəklində nazil etdik ki, bəlkə onun uca marifi barədə düşünəsiniz və ağılla dərk edəsiniz. Biz bu Qur'anı sənə vəhy etməklə ən gözəl əhvalatı, ən gözəl hekayə etmək üslubu ilə sənə oxuyuruq. Və həqiqətən sən bundan öncə bu əhvalatdan xəbərsizlərdən idin. Xatırla o zamanı ki, Yusif öz atasına, Yaquba dedi, Atacan, həqiqətən mən yuxuda 11 ulduz, günəş və ay gördüm. Onları mənə səcdə edən gördüm. Dedi, Oğulcan, öz yuxunu qardaşlarına danışma ki, sənə qarşı hiylə işlədərlər. Həqiqətən şeytan insanın açıq aydın düşmənidir və beləcə, bu yuxuda seçildiyin kimi, Rəbbin səni gələcəkdə seçəcək və yuxuların və səmavi kitablarda Peyğəmbərlərin sözlərində gəlmiş hədislərin yozumunu sənə öyrədəcək və səndən öncə ataların İbrahimə və İshaqa tamamladığı kimi sənə və Yaqub ailəsinə də nemətini tamamlayacaqdır. Həqiqətən Rəbbin bilən və hikmət sahibidir. Həqiqətən Yusifdə, onun özündə ruhunun əzəməti, insani keyfiyyətlərinin kamilliyi və peyğəmbərlik məqamı baxımından və qardaşlarında, onunla qardaşlarının başına gələnlərdə soruşanlar üçün ibrət və hidayət nişanələri vardır. O zaman bir-birlərinə dedilər, Yusif və onunla bir anadan olan qardaşı Binyamin, atamızın yanında bizdən daha sevimlidir. Halbuki biz güclü, atamızın evini və mallarını qoruyan və onun işlərini idarə edən bir dəstəyik. Doğrudan da bizim atamız, yaşayış tərzi və övladları ilə rəftar baxımından açıq-aşkar bir azğınlıq içərisindədir. Ləyaqəti az olanı, ləyaqəti çox olandan üstün tutur. Yusifi öldürün, ya onu naməlum bir yerə atın ki, atanızın diqqəti yalnız sizə yönəlsin və ondan sonra tövbə etməklə atanızın və Allahın yanında salih bir dəstə olun. Onlardan biri, qardaşlarının ən böyüyü və ağıllısı dedi, Yusifi öldürməyin və əgər doğrudan da bir iş görənsinizsə, onu quyunun dibinə atın ki, karvanlardan hansısa onu götürsün və bu məntəqədən çıxarıb aparsın. Onlar elə bu qərara da gəldilər. Sonra atalarının yanına gəlib dedilər, Ey atamız, sənə nə olub ki, Yusifi saxlamağı bizə etibar etmirsən? Halbuki şübhəsiz, biz onun xeyrini istəyənlərik. Onu sabah bizimlə göndər ki, çəmənlikdə gəzib dolansın və oynasın
və biz onu mütləq qoruyacağıq. Dedi, həqiqətən onu çölə aparmağınız məni çox qəmgin edir və qorxuram ki, siz ondan xəbərsiz ikən canavar onu yesin. Dedilər, əlbəttə, əgər biz güclü bir dəstə ola ola onu canavar yesə, onda biz çox ziyana uğrayan olarıq. Beləliklə, onu aparıb quyunun dibinə atmaq qərarına gəldiyidən sonra, cinayətlərini planlaşdırdıqları kimi də həyata keçirtdilər. Və biz elə orada Yusifə vəhy etdik ki, bir gün sən onlara, onlar bilmədən bu işlərindən xəbər verəcəksən, sən onları tanıyacaqsan, onlar isə səni tanımayacaqlar. Və axşam ağlaya-ağlaya atalarının yanına gəldilər. Dedilər, ey ata, biz getdik, başımız bir-birimizlə yarışmağa qarışdı, Yusifi də əşyalarımızın yanında qoyduq. Beləliklə, canavar onu yedi. Sən heç vaxt, hətta doğrusu olsaq belə, bizə inanan deyilsən. Və onun köynəyinin üzərində yalançı qan gətirdilər. Ata dedi, siz dediyiniz kimi deyildir. Canavar Yusifi nə cür yeyib ki, köynəyini parçalamayıb? Əksinə, nəfsiniz pis işi nəzərinizdə gözəl göstərmişdir. Buna görə də gərək gözəl bir səbr edəm. Sizin dediyiniz şey barəsində yalnız Allahdan yardım diləmək lazımdır. Bir karvan gəlib çıxdı. Onlar su gətirmək üçün quyuya su daşıyanlarını göndərdilər. O su qabını quyuya salladı və elə ki quyudan çıxartdı, birdən dedi, ay muştuluq, bu bir oğlan uşağıdır. Və su daşıyanlar onu karvandan və ya karvançılar onu başqa yol yoldaşlarından ticarət sərmayəsi kimi gizlətdilər. Allah onların etdiklərini bilirdi. Onu ucuz bir qiymətə, bir neçə dirhəmə satdılar. Qardaşları məlumat üçün gəldikdə, onu qaçmış qul adı ilə karvandakılara və onlar da onu mərkəzə apararaq Misirin valisinə satdılar. Qardaşlar rüsvay olmaq qorxusundan, karvandakılar isə onda azad insan əlamətləri olduğu üçün ona rəğbətsiz idilər. Onu almış Misirli şəxs öz zövcəsinə dedi, onunla hörmətlə davran, bəlkə bizə bir xeyir verdi, ya onu övladlığa götürdük. Və beləcə, biz Yusifə həmin diyarda imkan və məqam verdik. Əlbəttə, hikmətlər və məsləhətlər əsasında belə etdik və həm də ona görə ki, ona hədislərin yozumunu, mələklərin danışığı olan yuxuların yozumunu və peyğəmbərlərin hədislərinin mənalarını öyrədək. Allah varlıq aləminin idarə olunmasında öz işinə qalibdir və lakin insanların çoxu bilmirlər. O, cismi və əqli qüvvələrinin yetkinlik və kamal həddinə çatanda ona hakimlik qüdrəti, əqli mariflər, keçmiş şəriyyətlərin, Nuh və İbrahimin şəriyyətlərinin elmlərini verdik. Biz yaxşı əməl sahiblərini belə mükafatlandırırıq. Evində olduğu qadın mülayimlik və hilə ilə ondan kam almaq istədi və bu niyyətlə qapıları möhkəm bağlayaraq dedi, tez ol, mən sənin üçün hazıram. Yusif dedi, Allaha pənah, o, sənin ərin, mənim tərbiyəçimdir ki, yerimi yaxşı edib. Və ya, o, Allah mənim Rəbbimdir ki, məqamımı gözəl edib. Şübhəsiz zalimlar heç vaxt nicat tapmazlar. Doğrudan da o qadın, kam almaq üçün ona tərəf hərəkət etdi. Və əgər Yusif öz Rəbbinin dəlilini, özünün peyğəmbərlik məqamını və Allahın əzəmətini görməsəydi, təbii olaraq o da yaxınlıq etmək üçün ona tərəf hərəkət edərdi. Lakin dəlili görə-görə onun belə bir hərəkət etməsi qeyri-mümkün idi. Və ya
O qadın zina etmək üçün ona tərəf hərəkət etdi. Əgər öz Rəbbinin dəlilini görməsəydi, Rəbbi onu bu zinadan qaçmağa istiqamətləndirməsəydi, o da müdafiə olunmaq məqsədi ilə onu vurmaq və ya öldürmək üçün ona tərəf hərəkət edərdi. Biz belə etdik ki, pisliyi, adam öldürməyi və zina ittihamını ondan sovuşduraq. Həqiqətən o bizim seçilmiş bəndələrimizdən idi. Və onların hər ikisi qapıya tərəf qaçdı və qadın onun köynəyini arxadan cırdı. Qapı açılanda hər ikisi qadının ağasını, ərini qapı ağzında gördülər. Qadın dedi, sənin ailənə qarşı pis fikrə düşənin cəzası zindana salınmaqdan və ya ağrılı əzab görməkdən başqa nə ola bilər? Yusif dedi, bu qadın məndən kam almaq istədi. Və qadının ailəsindən olan bir şahid, bir müdrik kişi və ya beşikdə olan bir körpə şəhadət verdi. Onları əqli dəlilə doğru istiqamətləndirdi və o köynəyin necə cırılması məsələsidir ki, əgər onun köynəyi qabaqdan cırılıbsa, onda qadın düz deyir və o yalançılardandır. Və əgər onun köynəyi arxadan cırılıbsa, onda qadın yalan deyir və o doğruçulardandır. Beləliklə, ağası onun köynəyinin arxadan cırıldığını görəndə dedi, bu siz qadınların məkr və hiləsindəndir. Doğrudan da sizin kişilərin ürəklərini cəlb etmək üçün hiləniz böyükdür. Ey Yusif, sən bu hadisədən, onu faş etməkdən daşın və sən də ey qadın, günahının bağışlanmasını dilə ki, həqiqətən sən xəta edənlərdən olmusan. Və şəhərdə, Misirdə qadınlardan bir neçəsi dedi, əzizin, Misir valisinin zövcəsi öz qulundan kam almaq istəyir. Onun məhəbbəti ürəyinin pərdəsindən qəlbinin dərinliklərinə sirayət edib. Həqiqətən biz onu açıq-aşkar bir azğınlıqda görürük. Beləliklə, əzizin arvadı onların məkirli sözlərini eşidəndə arxalarınca adam göndərdi və onlar üçün mütəkki hazırladı. Hər birinin əlinə meyvə soymaq üçün bir bıçaq verdi və salam vermək və qonaqlara qulluq etmək bəhanəsi ilə Yusifə dedi, onların məclisinə çıx. Qadınlar Yusifi gördükdə onu böyük hesab etdilər və gözəlliyinə elə valeh oldular ki, əllərini bərk kəstilər və təəccüb və heyranlığın şiddətindən dedilər, pakdır Allah! Bu, bəşər deyildir. Bu, yalnız möhtərəm bir mələkdir. Qadın dedi, bu, həmin şəxsdir ki, məni arxamca ona görə məzəmmət edib qınadınız. Əlbəttə, mən ondan kam almaq istədim. O isə çəkindi. Əgər o yenə də onu etdiyim əmrləri yerinə yetirməsə, zindana salınacaq və şübhəsiz, alçalmışlardan olacaqdır. Yusif dedi, ey Rəbbim, mənim üçün zindan, bunların məni dəvət etdiklərindən daha xoşdur. Və əgər bu qadınların məkr və hiləsini məndən dəf etməsən, onlara meyl edər və nadanlardan olaram. Beləliklə, Rəbbi onun duasını qəbul etdi və onların hiləsini ondan dəf etdi. Həqiqətən o, eşidən və biləndir. O zaman Yusifin günahsızlıq nişanələrini, şahidin sözü, köynəyin arxadan cırılması və onun mənəvi saflığı kimi dəlilləri gördükdən sonra onu müəyyən bir müddətə qədər zindana salmaq qərarına gəldilər. Yusiflə birgə zindana şahın iki qulu da daxil oldu. Onlardan biri dedi, mən yuxuda
özümün şərab düzəltmək üçün üzüm sıxdığımı görürdüm. Və o birisi dedi, mən yuxuda gördüm ki, başımın üstündə çörək aparıram və quşlar ondan yiyirlər. Bizə bunların, yuxuların yozumundan xəbər ver. Həqiqətən biz səni yaxşılıq edənlərdən görürük. Yusif dedi, sizin gündəlik yemək payınız sizə gəlib çatmamışdan qabaq, mən sizə o yuxunun yozumunu xəbər verəcəyəm. Bu, yuxu yozmaq elmi Rəbbimin mənə öyrətdiklərindəndir. Çünki mən Allaha imanı olmayan və axirətə kafir olan bir qövmün dinini tərk etmişəm və atalarım İbrahimin, İshaqın və Yaqubun dininə tabi olmuşam. Bizim ailəmizə Allaha heç bir şeyi şərik qoşmaq yaraşmaz. Bu tövhid və hidayət Allahın bizə və bütün insanlara olan lütflərindəndir. Lakin insanların çoxu şükür etmirlər. Ey mənim iki zindan yoldaşım, bütlər, ulduzlar və s. kimi çoxlu və pərakəndə tanrılar yaxşıdır, yoxsa tək və varlıq aləminə hakim olan Allah? Sizin Allahın yerinə ibadət etdikləriniz, özünüz və atalarınızın adlandırdığı və onlara ibadət etməyin düzgün olması barədə Allahın heç bir dəlil-sübut nazil etmədiyi məzmunsuz və quru adlardan başqa bir şey deyildir. Mütləq hökm və varlıq aləmi üzərində hakimiyyət yalnız Allaha məxsusdur. O, ondan başqasına ibadət etməməyinizi əmr etmişdir. Budur sabit və möhkəm din. Lakin insanların çoxu bunu bilmirlər. Ey mənim iki zindan yoldaşım! Amma yuxularınızın yozulmasına gəldikdə, sizdən biriniz azad olacaq və öz ağasına şərab içirəcəkdir. O birisi isə dar ağacından asılacaq və quşlar onun başından, beynindən yiyəcəklər. Siz iki nəfərin yozumunu istədiyiniz işin hökmü Allah tərəfindən verilmişdir və onun baş verməsi qətidir. Və Yusif o iki nəfərdən xilas olacağını bildiyi birinə dedi, məni öz ağanın yanında yada sal. Lakin şeytan ona, ağasının yanında onu yada salmağı unutturdu. Buna görə də Yusif bir neçə il, 3 il ilə 9 il arasında zindanda qaldı. Və bir gün şah dedi, mən yuxuda 7 arıq inəyin 7 kök inək, həmçinin 7 yaşıl sümbül və yaşıl sümbüllərə sarılaraq onları qurudan digər quru sümbüllər gördüm. Ey tayfa başçıları, əgər yuxu yozursunuzsa, mənə yuxum barədə fikir bildirin. Dedilər, qarmaqarşıq yuxulardı və biz qarmaqarşıq yuxuların yozumunu bilmirik. Və zindandakı o iki nəfərdən nicat tapmış və uzun bir müddət sonra zindanı, Yusifi və yuxu yozumunu yada salan şəxs dedi, mən sizi bu yuxunun yozumundan xəbərdar edərəm, buna görə də məni zindana göndərin. O zindana gələrək dedi, Yusif, ey düz və doğruçu insan, bizə 7 arıq inəyin 7-yi, 7 kök inək və 7 yaşıl sümbül və digər quru sümbüllər barəsində fikrini bildir. Bəlkə cəmaatın yanına qayıtdım, bəlkə bu təəccüblü yuxunun yozumunu onlar da bilsinlər. Dedi, 7 il dalbadal, tam ciddi cəhdlə əkərsiniz. Beləliklə, biçdiklərinizi, yediyiniz az bir hissə istisna olmaqla, öz sümbülündə saxlayarsız. Sonra bunun ardınca 7 çətin və qıtlıq illəri gələr ki, onda onlar qabaqcadan həmin illər üçün qoyduğunuzu,
tədarük gördüyünüzü, yalnız əkmək üçün toxumluğa saxladığınız az bir hissə istisna olmaqla yiyərlər. Sonra bunun ardınca elə bir il gələr ki, onda cəmaatın dadına yetişilər və onlar yağış görərlər. Və onlar onda süd üçün heyvanların döşlərini, şiri almaq üçün meyvələri və yağ düzəltmək üçün dənələri sıxarlar. Və şah dedi, onu mənim yanıma gətirin. Beləliklə onun elçisi Yusifin yanına gələndə Yusif dedi, öz ağanın yanına qayıt və ondan soruş ki, əllərini kəsən qadınların məqsədi və ittihamın mövzusu və mənim zindana düşməyimin səbəbi nə idi? Əlbəttə mənim Rəbbim onların məkir və hiyləsini biləndi. Şah həmin qadınları çağırtdırdıqdan sonra dedi, Yusifdən kam almaq istədiyiniz zaman sizin məqsədiniz nə idi? Və bu işə kim başladı? Dedilər, pakdır Allah. Biz ona qarşı heç bir pisliyi və günah bilmirik. Əzizin, fitnənin əsl səbəbkarı olan zövcəsi dedi, İndi haqq tamamilə aydın oldu. Ondan kam almaq istəyən mən idim. Və həqiqətən, o doğruçulardandı. Yusif sözlərinin davamında dedi, Bu, qadınların çağırtdırılmaları və onlardan sorğu-sual edilməsi təklifi Misir valisi Əzizin mənim o olmayanda ona əsla xəyanət etmədiyimi bilməsi üçündür. Və ya Əzizin zövcəsi dedi, mənim bu etirafım Yusif mənim o olmayanda sorğu-sual məclisində ona xəyanət etmədiyimi bilməsi üçündür. Şübhəsiz, Allah xainlərin hiyləsini məqsədə çatdırmaz. Yusif, yaxud Əzizin zövcəsi dedi, Mən öz nəfsimi Allahın diqqət və nəzəri olmadan təmizə çıxarmaq istəmirəm. Çünki Rəbbimin rəhm etməsi istisna olmaqla, insanın nəfsi daim pisliyə əmr edəndir. Həqiqətən mənim Rəbbim çox bağışlayan və mehribandır. Və şah dedi, onu mənim yanıma gətirin, özümə yaxın adam edim. Beləliklə, onunla danışdıqdan və onun ağlını, elmini və mənəvi keyfiyyətlərini gördükdən sonra dedi, sən bugündən bizim yanımızda yüksək məqamlı və etibarlı şəxssən. Yusif, bolluq və qıtlıq illərinin gələcəyini və dövlətin yaxşı idarəçiyə möhtac olduğunu bildiyi üçün dedi, məni bu ölkənin xəzinələrinə xəzinədar təyin et. Həqiqətən mən qoruyan və bilənəm. Və beləcə Yusifə o ölkədə elə qüdrət və imkan verdik ki, o oranın istədiyi yerində məskunlaşırdı. Biz öz rəhmətimizi istədiyimiz şəxsə yetiririk və yaxşı iş görənlərin mükafatını əsla zayi etmirik. Və şübhəsiz, iman gətirənlər və təqvalılar üçün ahirət mükafatı daha yaxşıdır. Və qıtlıq illərində Yusifin qardaşları Misirə gəldilər və onun huzuruna daxil oldular. O, Yusif, onları tanıdı. Onlar isə yaşı, məqamı və dili dəyişdiyinə görə onu tanımadılar. Və elə ki, onları azuqə və səfər vəsaiti ilə təchiz etdi, dedi, gələn dəfə ata bir obri qardaşınızı da mənim yanıma gətirin. Məyər görmürsünüzmü, mən ölçü qabını tam doldururam və qonaq qəbul edənlərin ən yaxşısıyam. Odur ki, əgər onu mənim yanıma gətirməsəniz, mənim yanımda bir qab ərzağınız belə olmayacaq və mənə yaxınlaşmayın da. Dedilər, biz tezliklə onu bir yumşaqlıq və hiylə ilə atasından istəyəcəyik və biz bu işi mütləq edəcəyik. Və özünün çəki işi ilə məşğul olan qullarına dedi,
onların ərzaq almaq üçün gətirdikləri sərmayələrini yüklərinin arasına qoyun. Bəlkə ailələrinin yanına qayıtdıqda onu tanıdılar və ola bilsin ki, yenidən qayıtdılar. Beləliklə, atalarının yanına qayıdanda dedilər, Ey ata, Binyaminin bizimlə birgə olmayacağı təqdirdə, bizə ölçü, ərzaq satılması qadağan edildi. Buna görə də, qardaşımızı bizimlə göndər ki, ölçü ilə ərzaq alaq və biz onu mütləq qoruyarıq. Yaqub dedi, Onun barəsində, sizə əvvəllər qardaşı barəsində etdiyimdən başqa cür etibar edə bilərəmmi? Buna görə də, əgər onu göndərsəm, Allah ən yaxşı qoruyandır və o, mehribanların ən mehribanıdır. Və mallarını açanda, sərmayələrinin özlərinə qaytarıldığını gördülər. Atalarını razı etmək üçün dedilər, Ey ata, daha biz nə istəyirik? Bu bizim sərmayəmizdir ki, özümüzə qaytarılıb və bu dəfə ailəmiz üçün azuqə gətirərik və qardaşımızı qoruyarıq. Onu aparmaqla bir dəvə yükü artıq azuqə alarıq ki, bu əzizin yanında az bir ölçüdür. Dedi, onu mütləq mənə gətirəcəyiniz barəsində hamılıqla bəla və müsibətə düçar olub, Həlak olmağınız istisna olmaqla, Allah tərəfindən mənə möhkəm bir əhd peyman verməyincə, onu əsla sizinlə göndərmərəm. Beləliklə, elə ki onunla möhkəm əhd peyman bağladılar, dedi. Allah bizim dediyimizə vəkil və şahiddir. Və onları yola salarkən dedi, Ey mənim oğullarım! Hamınız bir qapıdan, şəhər darvazalarından və ya əzizin sarayının qapılarından daxil olmayın. Müxtəlif qapılardan daxil olun ki, həsəd edənlərin həsədinə, ya bəd nəzərlilərin xətərinə, yaxud saray adamlarının bədgümanlığına düçar olmayasız. Mən heç vaxt Allah tərəfindən olan bir şeyi sizdən dəf edə bilmərəm. Mütləq hökm və varlıq aləmi üzərində hakimiyyət yalnız Allaha məxsusdur. Mən ona təvəkkül etdim və təvəkkül edənlər gərək yalnız ona təvəkkül etsinlər. Və elə ki, atalarının əmr etdiyi yerdən daxil oldular, bu iş Allah tərəfindən qərara alınmış heç bir şeyi onlardan dəf etmirdi. Yalnız Yaqubun ürəyində olan bir istəyi, həsədin, bəd nəzərin və bəd yumanın dəf olunmasını həyata keçirdi. Əlbəttə o, Yaqub, Allah tərəfindən verilmiş çoxlu elm sahibi idi. Çünki onu biz öyrətmişdik. Lakin bütün dövrlərin insanlarının çoxu, peyğəmbərlərin belə bir kamala malik olduqlarını bilmirlər. Və onlar, Yusifin huzuruna daxil olanda, o qardaşını, Binyamini öz yanında oturtdu və ona dedi, Həqiqətən mən sənin qardaşınam. Odur ki, bu qardaşların indiyə kimi mənim və sənin barəndə etdiklərinə kədərlənmə. Beləliklə, elə ki onları azuqə və səfər vəsaiti ilə təchiz etdi, elə həmin ərzaq ölçüsü olan su piyaləsini qardaşının yükünün içinə qoydu. Sonra bir carçı car çəkdi ki, Ey karvan əhli, siz doğrudan doğrusunuz. Zahirdə məqsəd piyalənin oğurlanması idi. Əslində isə onların Yusifi atasından oğurlamaları nəzərdə tutulurdu. Yaxud da belə deyilməsinin səbəbi məsləhət olan zəruri bir şey üçün yalan deməyin caiz olmasıdır. Yusifin qardaşları üzlərini məmurlara tutub dedilər, Nə itirmisiniz? Dedilər, Şahın ölçü qabını itirmişik. Onu gətirənə bir dəvə yükü mükafat, yaxud zəhmət haqqı veriləcəkdir.
və buna mən carçı, özüm zaminəm. Yusifin qardaşları dedilər, Allaha and olsun, siz özünüz yaxşı bilirsiniz ki, biz yeryüzündə fəsad törətməyə gəlməmişik və biz heç vaxt oğru olmamışıq. Dedilər, əgər siz yalancı çıxsanız, onun cəzası nədir? Qardaşlar dedilər, onun cəzası budur ki, su qabı kimin yükünün içindən tapılsa, o özü onun cəzasıdır. Oğru bir müddət mal sahibinin ixtiyarında qalır. Biz oğurluq etməklə zülm edənləri belə cəzalandırırıq. Beləliklə, Yusif axtarışa qardaşının qabından qabaq, onların azuqə qablarından başladı. Sonra piyaləni qardaşının qabından çıxartdı. Biz Yusif üçün belə çarə qıldıq. Çünki şahın adət və qanununa görə onun, öz qardaşını Allahın qanunun dəyişdirilməsi və ya yuxarıdakı yolun həyata keçirilməsi istəyi istisna olmaqla tutub saxlaması düzgün deyildi. Biz istədiyimiz hər bir kəsi dərəcələrlə yüksəldirik. Hər bir elm sahibindən üstün daha bir bilikli vardır. Qardaşlar dedilər, əgər o oğurluq edibsə, bu təəccüblü deyil. Keçmişdə onun bir qardaşı da oğurluq etmişdi. Belə olan halda, Yusif həmin sözü öz qəlbində gizlətdi və onlara bildirmədi və öz-özlüyündə dedi, siz səviyyəcə, insanlıq səviyyəsi baxımından daha pissiniz ki, əxlaqi tənəzzül və həsəd sifətiniz vardır. Allah sizin dediyiniz şeyi daha yaxşı bilir. Dedilər, ey əziz, həqiqətən onun çox qoca və yaşı ötmüş bir atası vardır. Buna görə də onun yerinə bizim birimizi götür. Həqiqətən biz səni yaxşılıq edənlərdən görürük. Dedi, Allah eləməsin ki, malımızı tapdığımız şəxsdən qeyrisini tutaq. Əks halda biz mütləq zalim olarıq. Beləliklə, ondan Yusifin onların təklifini qəbul etməsindən və qardaşlarının nicat tapmasından naümid olduqdan sonra pıçıldaşaraq bir kənara çəkildilər. Böyükləri dedi, məyər atanızın Binyamin barəsində sizdən möhkəm ilahi bir peyman almasını və keçmişdə də Yusif barəsində nə nöqsanlara yol verdiyinizi bilmirsiniz? Buna görə də şəxsən mən, atam mənə icazə verənə və ya Allah mənim barəmdə hökm çıxarana qədər bu diyardan əsla çıxmayacam. O hökm edənlərin ən yaxşısıdır. Atanızın yanına qayıdın və deyin, Ey ata, həqiqətən oğlun oğurluq etdi və onu tutub saxladılar və biz ancaq bildiyimiz şeyə şəhadət verdik. Sənin yanında şəhadət verdik ki, o oğurluq etmişdir və əzizin də yanında şəhadət verdik ki, oğrunun cəzası qul olmaqdır. Biz qeybdən də xəbərdar deyildik. Əgər onun oğurluq edəcəyini bilsəydik, özümüzlə aparmazdıq. Həmçinin onu qul kimi götürəcəklərini bilsəydik, həmin hökmü bəyan etməzdik. Və bizim orada içində olduğumuz cəmiyyətdən, Misirlilərdən və aralarında gəldiyimiz karvandan soruş. Həqiqətən biz doğruçuyuq. Yəqub dedi, əksinə, siz də günahkarsınız. Nəfsiniz işi sizin üçün nahaq olaraq cirvələndirmişdir ki, onlara bizim dinimizdə oğrunun kölə edilməsi xəbərini vermiş, beləliklə də Binyamini əsir etmişsiz. Odur ki, gözəl bir səbr etməm gərəkdi. Ümid var ki, Allah onların hamısını, Misirdə olan o iki nəfəri və Yusifi mənə qaytarsın. Həqiqətən hər şeyi bilən və hikmət sahibi odur. Bu onlardan üz döndərib dedi, Heyif Yusifdən və qəm-qüssədən, qəm-qüssənin çoxluğundan onun hər iki gözünə ağ gəldi
və onu daim qüssə boğurdu. Oğlanları dedilər, And olsun Allaha, sən Yusifi o qədər xatırlayırsan ki, axırda ölüm yatağına düşəcək və ya həlak olacaqsan. Dedi, mən öz ağır kədər və qüssəmdən sizə deyil, yalnız Allaha şikayət edirəm. Və Allah tərəfindən sizin bilmədiyiniz bir şey, Yusifin diri olmasını bilirəm. Ey mənim oğlanlarım, gedin Yusifi və qardaşını axtarın və Allahın qurtuluş və mərhəmətindən naümid olmayın ki, Allahın mərhəmətindən kafirlərdən başqa heç kim naümid olmaz. Beləliklə, növbəti dəfə ərzaq almaq və qardaşlarını xilas etmək məqsədi ilə Misirə gedib, onun, Yusifin huzuruna daxil olanda dedilər, Ey əziz, bizə və ailəmizə çətinlik və sıxıntı üz verib və biz azacıq bir sərmayə gətirmişik. Buna görə də bizə kamil ölçü ilə ərzaq ver və bizə sədəqə ver ki, həqiqətən Allah sədəqə verənləri mükafatlandırır. Dedi, heç cahil və nadan olduğunuz zaman Yusif və qardaşı ilə nə etdiyinizi bilirsiniz? Dedilər, yoxsa doğrudan sən özün Yusifsən? Dedi, bəli, mən Yusifəm və bu da mənim qardaşımdır. Həqiqətən Allah bizim boynumuza haqq qoydu. Bizi zillətdən izzətə, ayrılıqdan vüsala və nadanlıqdan elmə çatdırdı. Çünki kim təqvalı olsa və səbr etsə, mükafatlandırılar. Həqiqətən Allah yaxşı əməl sahiblərinin mükafatını zayi etməz. Dedilər, Allaha and olsun ki, Allah səni seçərək bizdən üstün etmişdir və biz doğrudan da səhv etmişik. Dedi, bugün sizə qarşı heç bir məzəmmət yoxdur. Allah sizi bağışlayar. O mehribanların ən mehribanıdır. Mənim bu köynəyimi aparın və onu atamın üzünə atın. Görəcəkdir. Və bütün ailənizi mənim yanıma gətirin. Karvan Misirdən ayrılan kimi, ataları Kənanda dedi, Əgər məni səfeh hesab etməsəydiniz, deyərdim ki, Həqiqətən mən Yusifin ətrini hiss edirəm. Dedilər, Allaha and olsun ki, sən hələ də öz əvvəlki zəlalətində, Yusifə olan hədsiz məhəbbətində qalmaqdasın. Beləliklə, muştuluqçu gəlib köynəyi onun üzünə atan kimi, onun gözləri açıldı. Dedi, məyər sizə demədimmi ki, həqiqətən mən Allah tərəfindən sizin bilmədiyiniz bir şeyi, Yusifin diri olmasını və hicranın sona yetməsini bilirəm? Yaqubun oğlanları dedilər, Ey ata, Allahdan bizim günahlarımızın bağışlanmasını istə ki, həqiqətən biz səhv etmişik. Dedi, tezliklə sizin üçün öz Rəbbimdən bağışlanmaq istəyərəm. Qoyun cümə axşamı olsun və ya Yusifə qovuşmaq günü gəlib çatsın. Şübhəsiz, o çox bağışlayan və mehribandır. Beləliklə, onlar Yusifin huzuruna daxil olanda o ata-anasını qucaqladı və onlara öz yanında yer verib dedi, Allahın istəyi ilə, əmin amanlıqla Misir diyarına daxil olun və ata-anasını öz taxtına çıxartdı. Və o daxil olan zaman hamısı onun qarşısında səcdəyə düşdülər. Və Yusif dedi, Ey ata, bu səcdələr mənim əvvəlki yuxumun yozumudur ki, Allah onu gerçəkləşdirdi. Doğrudan da o məni zindandan çıxardan zaman və şeytan mənimlə qardaşlarımın arasını vurduqdan sonra sizi səhradan bura gətirəndə mənə yaxşılıq etdi. Şübhəsiz, mənim Rəbbim istədiyi kəsə ehsan edən və hər bir çətin işi öz dəqiq və mütləq tədbiri ilə asanlaşdırandır.
Həqiqətən hər şeyi bilən və hikmət sahibi yalnız odur. Ey Rəbbim, sən mənə səltənət və hükumətdən pay verdin və yuxuların yozumunu və hədislərin, səma kitablarının və peyğəmbərlərin kəlamlarının təfsirini öyrətdin. Ey göyləri və yeri yaradan, sən dünyada və ahirətdə mənim yardımçım və başçımsan. Mənim canımı sənin əmrinə təslim olduğum halda al və məni salihlərə qovuşdur. Bu hekayət sənə vəhy etdiyimiz qeyb xəbərlərindəndir və sən onlar, Yusifin qardaşları, öz işləri barəsində qərara gəldikləri və onu həyata keçirmək üçün hilə qurduqları zaman onların yanında deyildin. İnsanların çoxu, sən onların iman gətirmələrini çox istəsən də, iman gətirən deyildilər. Halbuki, sən onlardan bu kitabın təbliğ və çatdırılması müqabilində heç bir mükafat istəmirsən. Bu Qur'an, aləmdəkilər üçün öyüd nəsihətdən başqa bir şey deyildir. O, bəşər cəmiyyətinə beyinlərinin dəfinələrini, ruhlarının xüsusiyyətlərini və dünyalarının sirlərini xatırladır. Bunları onların yadına salır. Odur ki, sən onlardan bir şey istəsəydin də, onlar bunu layiqincə mükafatlandıra bilməzdilər. Göylərdə və yerdə Allahın tövhid, cəlal və cəmalına və məadın haqq olmasına dair çoxlu nişanələr vardır ki, insanlar onların yanından üç çevirmiş və diqqətsiz halda keçib gedirlər. Və onların, dünyada insanların çoxu, Allahı ancaq şərik qoşaraq, bütə, Üzeyrə, İsa'ya, Nura, zülmətə etiqad bəsləməklə və hər hansı bir aşkar və gizlin şirkə düçar olaraq iman gətirərlər. Buna görə də, məyər onlar Allahın əzablarından, hər yeri bürüyən bir əzabın onlara yetişməsindən və ya qiyamətin qəflətən, fikirlərinə belə gətirmədikləri bir halda onları haqlamasından amandadılar? Ya Peyğəmbər, de, bu mənim yolumdur. Mən və mənə tabi olan hər bir kəs bəsirət və gözü açıqlıqla Allaha tərəf dəvət edirik. Allah bütün eyb və nöqsanlardan pak və uzaqdır. Və mən müşriklərdən deyiləm. Və səndən öncə bəşər cəmiyyətinin hidayəti üçün mələkləri, qadınları və səhrada yaşayanları deyil, yalnız şəhər və kənd əhalisindən olub vəhy nazil etdiyimiz kişiləri göndərmişik. Məyər onlar özlərindən əvvəl olmuş kimsələrin aqibətlərinin necə olmasını görmək üçün yer üzündə seyr etməyiblər? Əlbəttə, ahirət evi təqvalılar üçün daha yaxşıdır. Heç düşünmürsüz? Bizim peyğəmbərlərimiz dəvət, qövmlər isə inkar etdilər. Və nəhayət peyğəmbərlərimiz namid olan və qövmlər onlara yalan deyilməsini güman edən zaman, birdən bizim köməyimiz onlara yetişdi. Beləliklə, istədiyimiz kəslər xilas edildilər. Əlbəttə, bizim əzabımız günahkar qövmdən sovuşdurulmur. Şübhəsiz onların, peyğəmbərlərin və onların ümmətlərinin başlarına gələnlərdə ağıl sahibləri üçün bir ibrət vardır. Bu Qur'an yalandan uydurulması mümkün olan bir söz deyil. Lakin özündən öncə olan səma kitablarını təsdiq edən din işləri və mənəvi marif barəsində hər bir şeyi müfəssəl izah edən və imanı olan tayfa üçün doğru yol göstərən və mərhəmətdir.